Bizim bir tane bir koçluk eleyen Fəxri adında koçu bir memur var. Bir taraftan Vilayət Eyvazov bunun arkasında dayanır. Bir taraftan da demek Vasif Talıbovdu, ne bileyim Rövnək Abdullayevdi. İndi de o Mandalaşka ya da Rövşən Nəcəf bunun dəstəsinə qoşulub. Sentyabr ayından bu oğraş namussuz bir dənə qadını oğrayıblar, aparıblar. Polisin gücüyle hədə qorxu gəliblər. Pulunu alıb yeyib, pulunu qaytarmaq əvəzinə, hələ birini danışıram mən, başqaları da var. İndi 30 nəfərə yaxın adamdır bunun pul attığı. Bəziləri qorxur danışmır, bəziləri dillənmir. Bu namussuz Sokarın Əli Əmirov adına Neft Qaz Çıxarma İdarəsinin rəisidir. Ən böyük idarənin rəisidir. Bunun əmlakı milyonlarla ölçülür. Hələ əmlak və avtomobilləri. Təsəvvür elə ki, arvadı Xatirə Haqverdiyevaya. Demək bu ən son model 2022-ci il Lexus alıb qoyur altına. Avtomobilin içinə də tapança qoyurlar ki, Sokarın idarə rəisi arvadına tapança verir, maşında tapança gəzdirir. Əgər səhv deyirəmsə, getsinlər 2022-ci ildə yol patrul xidmətinin qadını saxlayanda maşınından çıxan tapança. Vilayət Eyvazovdan soruşsunlar. Vilayət Eyvazov yaxşı bilir nə vaxt, necə, harda olub. Vilayətin bratkasıdır bu. Həm yerlisidir, culfalıdır, həm də ki, necə deyərlər, həm də ki, iş birliyindədirlər. Demək bu, Sokarı, məsələn bir Vəli Həsənov var, dünən bir dostla da danışırıq, deyir, Vəli Həsənov deyirsənə 50 milyon. Vəli Həsənov 50 milyon nədir? Vəli Həsənov bəlkə də milyarderdir. Rövnəqin qız tayfasından alıbdır. O da bunun kətçisidir. Milyarderdir deyir. Amma adı heç yerdə hallanmır. Mən başa düşə bilmirəm. Azərbaycanda milyardlar varsa, onda sual edirəm. Bu qədər milyardlar olan ölkədə adi adamlar, adi sokarda idarə rəisi, nə bilim, qarajların müdürü milyarder ola bilirsə, xeyir ola onda Azərbaycandan, Azərbaycan üçün döyüşənlər, mənim kimi insanlar milyarder yox, heç milyoner ola bilmir, məsələn. Hansısa Qarabağ üçün döyüşənlər 200-300 manata pul axtarır. 200-300 manat pul axtarır aylıq yaşamaq üçün. Döyüb, döyüşüb əlinə. Bax, bu fəraridir bu adam. Birinci Qarabağ savaşında bunu əsgər aparmaq istəyiblər. Daha doğrusu döyüşə aparmaq istəyiblər. 2 dəfə, 3 dəfə yayınıb döyüşdən. Bugünə kimi cinayəti belindədir. Xeyir ola, ay Rövşən Nəcəf. Ay şərəfsiz. Ay üzdənirəm. Ay Mikail Cabbarov. Səni minəcəm Mikail Cabbarov. Bu peysəri niyə orada saxlayırsınız? Niyə bu adam idarə rəisidir bugünə kimi? Fakt istəyirsiniz, ala sizə fakt. Burada qoyuram sizə fakt. Dinleyin. Baxın görün bu şərəfsiz. Deməli, nə oyunlardan çıxır. Mən Əkbərova Leyla Əhmədağa qızı, sentyabrın 7-sindən dekabr ayınacan 102 xidmətinə dəfələrlə müraciət eləmişəm. Dekabrın 20-sinə, 27-sinə, hər şeyinə və bunlar heç vaxt mənim heç bir işimə baxmırlar. Daxili İşlər Nazirliyinə müraciət eləmişəm. Fəxri Haqverdiyev, onun xanımı Xatirə Haqverdiyev, onun oğlu Nağı Haqverdizadə və onun təyiqatçı polis qohumu məni ölümlə hədələyiblər dəfələrlə, qızımı ölümlə hədələyiblər və öldürüb Balaxanı zibilxanasına ataram. Mən sən evə küçəyə çıxa bilməzsən, hədələrlə, qorxularla heç bir
Dövlət mənim işimə baxmayıb. Mən cənab prezidentə müraciət edirəm. Mən vilayət Eyvazova müraciət edirəm. O insanlar bir gün məni öldürəcək. Onda da artıq da bilmirəm nə olacaq. Yəni sentyabr ayından bəri, yəni mən 102 xidmətinə, Daxili İşlər Nazirliyinə bəlkəm nə bir 20 dəfədən çox müraciət eləmişəm. Mən yəni açıq-aşkar deyirəm, bu 102 xidməti bizim cənab prezidentə, bizim vətəndaşlara və qanuna xidmət eləyir ya canilərə xidmət eləyir. Da onu bilmirəm. Da ona çaşbaş qalmışam. Cənab prezident, sən yəni xahiş edirəm ki, Xusukarın idarə rəisi Fəxri Haqverdiyev və onun oğlu, polis olan oğlu Nağı Haqverdiyevzadə haqqında tədbir görsünlər. Yəni bu işin axırı çox pis olacaq. Yəni bunlar məni konkret ölümlə hədələyirlər. Sentyabrda ölümlə hədələyirlər nədir? Sentyabrda qadını götürüb oğrayıblar. Bugünə kimi vilayət Eyvazov bu adamı bir çağırıb izahatını belə almayıb. Xeyr ola, vilayət Eyvazov. Ona görə ki, yerimizdir, ona görə ki, kəndçindir, nə bilim. Ona görə ki, onun sokardan qazandığı pullardan sən də xeyir görmüsən. Hə? Vilayət Eyvazov. Xeyir ola bu adamı. Prokuror Kamran Əliyev, Kamran Əliyev, hərbi prokurorluq, sizlə də başlayacaq, tələsməyin, hər şey yaxşı olacaq. Bu adama Azərbaycanda baxın, bunun kimi şərəfsizlər Azərbaycanda at oynadırlar. Xeyr ola, bax bu milyonerdir, əskərlikdə də olmayıb, döyüşdə də olmayıb, Qarabağ üçün də döyüşməyib, cəmaat döyüşəndə bu Bakıda Tursiqal veri ilə məşğul olub. Hərbidən yayınıb, fərar edib. Bu adam niyə idarə rəisi olmalıdır? Niyə cəmaatın pulunu qaytarmamalıdır? Niyə cəmaata hədə qorxu gəlməlidir? Hə? Bu qadının pulunu niyə qaytarmırsan? Və başqa 30 nəfərə yaxın adama pul atmışsan. Lotusa nə sən? Cındır. Mən səndən soruşuram, sənin ağzını cıracam. Orada burada danışırsan ki, Əli Oğuzu deport eləyəcəklər, Azərbaycana gətirəcəklər. Kim mən deport eləyəcək? Çap qal. Görsən nə gündəsən ki, sənin kimi cındırlar oturub Qabilə baxırlar. Qabilin o qatıq sözləri ilə özünə nümunə götürürlər. Görün, Sokarın idarə rəisi Qabil səviyyəsindən də aşağı düşüncədə olan adamlardır bunlar. Qabil yox, Fəxri Haqverdiyev. Sənin prezidentin İlyuşadan 10 dənə də bir yerə toplaşsa, məni Avropa yox, Almanya kimdir ki məni versin Azərbaycana? Mən BMT-nin qoruması altındayam. Ay bədbəx, ay zavallı. Almanya kimdir? Və ya Qabil kimdir? 100 dənə Qabil üst-üstə qoy. Üstünə də onların bütün o ətrafını yığ. Bunlar kimdir ki məni harasa göndərsinlər? Bəyəm onlar mənə sənət veriblər, pasport veriblər ki məni də onlar yollasınlar. Bədbəxt. Mən görüm, haradadır o pasport? Mənim pasportum. Mən pasportum. Ay Fəxri Haqverdiyev. Bu pasport. Görsən bura nə yazılıb? Alta bax, cinə, yaxşı bax. Yazılıb altında. BMT-nin 51-ci il konvensiyası. Bu BMT-nin pasportudur. Ay yazıq. Mən də Almaniyadayam. Bugün Almaniyadayam. Almaniyadan çıxaram, gedərəm Amerikasına, gedərəm Kanadasına. İstənilən ölkəyə gedərəm bu pasportla. Onu biləsən ki, amma sən cırıq. Sən Azərbaycanda çıxanmayasın. Çünki səni elə eləyəcəm ki, səni Avropada da, Amerikada da cinayətkar kimi siyahıya alacaqlar, qara siyahıya. Və sən vaxtı gələndə cavab verəcəksin. Sənin İlyuşan
Məni Almanya'dan tələb eləmişdi. Amma Almanlar dedi ki, deyə ala İlyuşa. Çünki Amerikanın hesabatı var. Bak bu pasportu bütün hətta Avropada olan özünə müxalifətçi deyənlərin çoxu ala bilməyiblər. Ona görə də ağıllı olun. Mən sizin ağzınızı cıracağam. Mən sizə göstərəcəm ki, mən kiməm. Mən bir daha təkrar edirəm. Rövşən Nəcəfinə də, Mikail Cabbarovuna da, bu uğraşın dalında dayananlar. Hələ ki mən Azərbaycan dilində danışıram. Amma başlayıb Alman dilində, İngilis dilində danışanda, bax onda eviniz yıxılacaq. Bütün bu cinayətləriniz, özdəki Amerika'ya, Fransa'ya, Avropa'ya kəllə atmağınız sizə baha başa gələcək. Buradan meymun kimi hürürsüz, oradan isə Mikhail Cabbarov Azərbaycandan oğradığı pulları Amerika'da, Florida'da, Hollywood'da villalara verir. Yeri gəlmişkən bundan başqa bir dənə də Samir Qoca